Bu dəfə Idea, Ekoloji və Təbii Sərvətlər Nazirliyi, həmçinin Azərbaycan Gənclər Fondu tərəfindən həyata keçirilən layihə çərçivəsində gənclərin iştirakı ilə işğaldan azad edilmiş Zəngilan rayonunun ekoloji durumunun qiymətləndirilməsi məqsədi ilə Zəngilan rayonuna səfər təşkil edildi. Hər dəfə olduğu kimi bu dəfə də anam əməkdaşlarının təlimatları ilə əraziyə daxil oluruq. Təbii ki, ilk səfərimiz Zəngilanadır. Növbəti səfərlərə digər rayonlara biz gedəcəyik. Konkret Zəngilanla bağlı bilirsiniz ki, analoqu olmayan Bəsilçə Dövlət Təbiət Qoruğu olmuşdur. Şərq Çinalıları, hansı ki yaşı bəzilərinin 2000 ilə qədər gəlib çatmışdı. Amma onların hamısını onları məhv etmişlər, dağıtmışlar. Və nəhayət bir zamanlar nadir Şərq Çinarlarının bol olduğu bu əraziyə gəlib çatdıq. Nümunə üçün belə bir dənə də çinar qalmayıb. Hər biri kəsilib, yandırılıb. Bərpa prosesində bu ərazinin torpaq iqlim şəraitinə uyğun olaraq 500 ədəd müxtəlif cinsli ağac əkildi. Bərəkətli Zəngilan torpağında Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən bütün araşdırmalar aparılıb, Azərbaycan ekologiyasına dəymiş zərərlər hesablanıb və hazırda dayandığım ərazidə də Zəngilanın məşhur Şərq Çinarı meşəsi olub və hazırda da o meşədən təbii ki, əsər əlaməti yoxdur. Azərbaycan ərazisinə dəymiş ekoloji terror nəticəsində və bugün Nazirliyin təşəbbüsü ilə elə bu ərazilərə Şərq Çinarı, nadir Şərq Çinarının toxumları səpildi. Ümid edirik ki, çox yaxın bir zamanda bu çinarın necə deyərlər, şitilləri böyüyəcək və bu ərazi yenidən Şərq Çinarları ilə bürünəcək və böyük qayıdış planımız çərçivəsində bizim bu nadir Şərq Çinarları meşəmizlə bərpa olunacaq. Biz bu günləri işğaldan azad olunmuş Zəngilan rayonunda ağac əkdik. Bu da ağac əkməyində təbii ki, bildiyiniz kimi ölkəmiz, respublikamızda yaşıl marafon devizi altında mühtəşəm tədbir keçirilir. Tədbirlərdə bilirsiniz, Idea İctimai Təşkilatı və Ekoloji Təbii Sərvətlər Nazirinin birgə təşkilatçılığı ilə qarşıya götürür, hədəf qoyulub ki, il ərzində 1 milyon ağac əkiləcək. Artıq indi yaz əkim mövsümü bilirsiniz, sona çatmaq üzrədir və bu fürsətdən bir istifadə edib bu torpaqlarda da, bu müqəddəs torpaqlarda da bu tədbiri keçirtmək istədik. Sağ olsunlar Anamanın əməkdaşları, doğrudan bu əraziləri təmizlədilər. Bilirsiniz ki, biz bu ərazilərdə daha çox iş görmək istəyirik, amma əfsuslar olsun ki, hər şey bizim iradəmizdən asılı deyil. Ona görə ki, minalanmış ərazilərdir, insan həyatı bizim üçün daha önəmlidir. Bu ərazini bizim üçün təmizlədilər və bugün bu ərazidə 1 hektara yaxın ərazidə biz 500-ə yaxın ağac əkdik. 400 akasiya ağacı, 100 meli ağacı, eləcə də bu dilbər güşənin florasının mühtəşəm nümunəsi olan, nümayəndəsi olan Şərq Çinarının toxumlarını səpdik. Ermənilər bu illər ərzində 100 min hektar ərazidə yanğınlar törədib, flora və faunamıza böyük ziyan vurublar. Demək olar ki, uzun bir yol qət etdik. Zəngilanda növbəti dayanacağımız məkan Araz çinarlarının bir zamanlar məskən saldığı, daha sıx olduğu meşə ərazisidir bura. Təqribən 10 min hektar ərazini əhatə edirdi. Keçmiş zamanda danışıram, çünki ermənilər bu meşəni də seyrəldiblər. Ona görə də hazırda Ekoloji Nazirliyi də bu əraziləri də bərpa etmək fikrindədir və qeyd edim ki, ermənilər bu ərazidə həmin bu ağacları kəsməklə yanaşı hətta yandırıblar. Ancaq tamamilə ağacların izini itirməyə nail ola bilməyiblər, çünki artıq cücərtilər var və onların da hesabına biz burada artıq demək olar ki, meşəni bərpa etməyə qadir olacaq. Biz hazırda Zəngilan rayonunun Vənətli kəndi istiqamətindədir. Hansı ki, arxa planda siz görürsünüz, qiymətli Araz palıdı meşəsidir ki, bu meşə, xüsusi qiymətli meşə sahəsi kimi 1982-ci ildə qeydə alınıb. Təbiət abidəsi statusuna malikdir. Ümumi ərazisi 10 min hektardır. Amma biz ilkin monitorinqlər keçirilən zamanı burada da qiymətli meşə sahəsinin ermənilər tərəfindən məhv edildiyini aşkar olunub. Hazırda ilkin aparılan qiymətləndirməyə görə, yəni 287,5 hektarı məhv olunub, yəni kəsilib, yandırılıb və bəzi ərazilərində əkin dövrəsinə cəlb edilməsi üçün həmin ərazilər şumlanılıb. Müharibənin qızğın vaxtlarında belə
Tamahları ucbatından əraziləri tərk etməyən ermənilər ən sonda elə nəfslərinin qurbanı oldular. Müzəffər ordumuz onların başının üstünü necə kəstiribsə, texnikaları belə ərazilə qoyub qaçmağa məcbur olublar. Zəngilan ərazisinə Ermənistan tərəfindən dəymiş ziyan hesablanır. Hələ də bu ziyanın miqyası bəlli deyil. Çünki bu ərazidə olduqca çox təbii sərvətlərimiz var. Elə hazırda dayandığım ərazidə Oxçuçay mərmərləşmiş üzlük daşı deyilir sahəsi bura. Yəni bu sahədən əldə olunmuş təbii sərvətlərimiz var. Hansı ki o üzlük daşları daha sonra tikinti prosesində istifadə edilən çınqıl bütün hər biri bu ərazidən çıxarılıb aparılıb. Çox böyük bir potensial var bu ərazidə. Ermənilər nə qədərini talan edib və bundan sonra nə qədər istifadə etmək olar? Bu barədə hələ də Ekologiya və Təbii Sərvətlər Nazirliyi araşdırmalar aparır. İşğaldan azad olunmuş Qarabağ bölgəsi və ətraf rayonlarında 167 yataq və mineral su, filiz, qeyri-filiz inşaat materialları qeydiyyata alınmışdır ki, bunlardan da 11 yataq Zəngilan rayonu ərazisində yerləşir ki, hazırda dayandığımız ərazi də Oxçuçay mərmərləşmiş üzlük daşı yatağının alabaşlı çıxışı hissəsidir. Bu yatağın deməli 7 çıxışı mövcuddur. Və bu ehtiyatı 6.618.000 kub metr təşkil edir. Bunun istismar, deməli işğal ərazisi, işğal dövründə əsasən istismar işləri aparılmışdır. İstismarın miqdarı barədə dəqiq məlumatımız olmadığına görə hal-hazırda təmizlənmə işləri başa çatdıqdan sonra deməli geoloji təftiş qiymətləndirmə işləri aparılacaqdır və ondan sonra işğal dövründə hansı dərəcədə zərər vurulduğu və istismar aparıldığı müəyyənləşdiriləcəkdir. İllərdir kütləvi informasiya vasitələrinin, təbii ki, dünyada yayımlanan digər kanallarda xəbərimiz olurdu ki, məhz Ermənistan Azərbaycanın təbii sərvətlərinə talan eləyir, həmin sərvətləri talan etdikləri videolar bizim, belə deyək, ürəyimizi dağlayırdı. Elə həmin ərazilərdən biri də buradır, bu çayda olan forel balığı. Artıq qeyd elədiyim kimi forel balıqları yoxdur, çünki onların çaya əlavə etdilər zəhərli maddələr sayəsində artıq bu canlılar da yoxdur. Bunlar isə təbii əhəng daşlarıdır və yuxarı hissədə də onların texnikalarını görmək mümkündür. Və bizim müzəffər ordumuz onları necə iş başında yaxalayıbsa ilə texnikaları ilə birlikdə buradan uzaqlaşıblar və yuxarı hissədən artıq bəlli olur ki, hazırda elə çay ən bol sulu dövrünü yaşayır, çünki yaz aylarıdır. Digər tərəfdə də bizim daha bir təbii sərvətimiz olan əhəng daşlarının burada talan edilməsi anı. Çox acınacaqlı bir durumdur, lakin artıq belə deyək, ürəyimiz rahatlaşa bilər, çünki müzəffər ordumuzun sayəsində biz bu əraziləri geri qaytarmışıq. Oxçuçay Zəngilan rayon ərazisindən keçərək Araz çayına tökülür. Bu çayın mənbəyində yerləşən Qacaran mis molibden, Qafan mis filiz saflaşdırma kombinatının toksiki tullantıları, eyni zamanda həmin şəhərlərin məişət çirkab suları birbaşa təmizlənmədən Oxçuçaya axıdılır. Bu da həmin çayda ağır metalların normadan dəfələrlə çox qeydə alınmasına gətirib çıxarır. Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən transit çaylarda aparılan mütəmadi monitorinqlər göstərir ki, Oxçuçayın çirklənməsi digər transit çaylardan daha çox belə qeydə alınmışdır. Oxçuçayın zəhərlənməsi daha çox alıb və Ermənistan tərəfindən əsas mənbəyini götürdüyü üçün Ermənistan tərəfi çayı zəhərləyir, çaya zəhərli maddələr atır və bununla da çayda olan balıqlar və digər canlılar məhv olub. 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin göstərişi ilə yaradılmış Bəsitçay Dövlət Təbiət Qoruğu da ermənilərin ekoloji terroruna məruz qalıb. Qoruq ərazisindəki nadir ağaclar məhv edilib.
Hal-hazırda olduğumuz ərazi Zəngilan rayonunun Bəsirçay Dövlət Təbiət Qoruğudur. Bu qoruq unikal Şərq Çınarı ekosisteminin qorunması məqsədilə yaradılmışdı və 107 hektar ərazini əhatə edirdi. Əfsuslar olsun ki, 30 illik erməni vandalizminin nəticəsində Şərq Çınarı meşəsinin əksəriyyəti məhv olunub. Belə ki, 107 hektarın 100 hektarı məhz Şərq Çınarından ibarət idi. Şərq Çınarı da Azərbaycan Respublikasının qırmızı kitabına düşmüş nadir flora növlərindəndir və hal-hazırda ilkin monitorinqlərə əsasən bu ərazidə 42,8 hektar meşəli tamamilə məhv edilib. Hətta Şərq Çınarlarının kökləri də yandırılıb. Ümumiyyətlə, buradakı yayılmış ağacların orta yaşı 150-200 il yaşı əhatə eləyirdi. Hətta burada 1200-1500-ə qədər yaşı olan demək, Şərq Çınarı belə deyim, nümunələrinə də rast gəlinirdi. Və ən əsas unikallığı da ondan ibarətdir ki, burada Şərq Çınarları pöhrə, nəinki toxumlarla, eyni zamanda pöhrələrlə artırdılar. Xatırladaq ki, azad edilmiş ərazilərə dəymiş ekoloji ziyanla bağlı araşdırmalar davam etdirilir. Digər ərazilərə də dəymiş ziyanın nümayiş etdirilməsi üçün səfərlər təşkil olunacaq.